89 sayılı Göyçay Ağdaş seçki dairəsi üzrə 36 məntəqə yerləşir. Bunlardan 19-u Göyçay, 17-si Ağdaş rayonu ərazisində yerləşir. Dairə üzrə ümumi 39.869 seçici qeydiyyatdan keçib. Bu il 387 nəfər ilk dəfə səs vermədə iştirak edir. Dairə üzrə 1 nəfər 100 yaşından yuxarı seçici Ağdaş rayonundan səs verəcək. 12 məntəqədə web kamera qurulub. Bu il bələdiyyə seçkilərində 333 nəfər öz namizədliyini irəli sürüb. Dairə üzrə 7 siyasi partiya seçkini izləyəcək. 368 nəfər müşahidəçi qismində iştirak edir. Artıq səhər saatlarından səs vermə normal qaydada başlayıb. Vətəndaşlar öz səslərini vermək üçün çəkilişdə olduğumuz 89 sayılı Göyçay Ağdaş seçki dairəsinin 2 sayılı məntəqəsinə gəlir və səs vermədə fəal iştirak edirlər. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Aysiman Səlimov, Səs TV, Ağdaş.